Qucar rayonundan kanalımıza müraciət edən şəxs bunları bildirdi. Gördüyünüz bu şəxs 25 yaşlı gənc Məmmədov Natiq Hümbətoğludur. Dəfələrlə Qucar Mərkəzi Xəstəxanasının baş həkimi Zeynal həkimə müraciət olunub. Ancaq heç bir köməklik olunmayıb. Xəstəyə dövlət tərəfindən hər hansı vəsait verilmir. Çünki Zeynal həkim lazımi arayışı verməkdən imtina edir. Son vaxtlar xəstə ilə bağlı çəkiliş etdiyimiz üçün və Zeynal həkimin adını çəkdiyimiz üçün xəstənin dərmanlarını belə hətta vermir deyə şikayətçi bildirir. Hörmətli izləyicilər, qarşı tərəfin fikrini də dinləməyə hazırıq. Xahiş edir, yayımı bəyənin, paylaşın. Ümumiyyətlə qeyd edək ki, Ucar rayonu haqqında, məhz mərkəzi xəstəxana haqqında son vaxtlar sosial şəbəkələrdə və ayrı-ayrı kütləvi informasiya vasitələrində çox saylı yazılar dərc edilir, çox şikayətlər daxil olur. Bunların nə dərəcədə real olub-olmamasını isə biz yaxın günlərdə daha dəqiqləşdirib yenidən sizinlə bölüşəcəyik. Həmin informasiyanı dəqiqləşdirməyə bizim de ehtiyacımız var. Əgər qarşı tərəfin hər hansı fikri varsa bu məsələ ilə bağlı, buyurub məmuniyyətlə onları dinləyə bilərik, müraciət etsinlər. Gəlin isə həmin reportajı izləyək. Könüllü Ucar Nəzarət Təşkilatının üzvü Namiq Məmmədov bu videonu çəkirəm. Bu uşaq xəstə uşaqdır. Bu uşağın 25 yaşı var. Məmmədov Natiq Hümmətoğlu. Dəfələrlə Zeynal doktora bax, bu uşaqla bağlı müraciət olunur. Ay Azərbaycan xalqı. Video mən çəkəndə yazırsınız, Namiq qardaş, gəlin oranı çəkin, Namiq qardaş, gəlin buranı çəkin, gedirik bir çəkib. Bu uşaq, bu uşağın yaşları olan vətəndaşlar qazi olublar, şəhid olublar vətənin uğrunda. Bu uşaq salamat olsaydı, bugünkü gündə gedib vətənin yolunda ya qazi, ya şəhid olsaydı, Zeynal doktor əlində bayraq ən birinci çıxacaqdı qabağa vətənpərvər kimi. Ancaq bu uşaq bugünkü gündə Azərbaycan Respublikasında demokratik bir ölkədə yaşayır. Ancaq bu uşağa dövlət tərəfindən vəsait verilmir. Niyə? Dövlət tərəfindən vəsait verilməməyin səbəbi də Zeynal doktor bir dənə kağız verməlidir buna. Həm anasına, həm özünə, anasına baxıcı kimi, həm də gördüyünüz kimi. Bax, bu uşağı mən çəkirəm belə. Bu uşağın ələt tutmaları tutmayın. Bu uşağa narkotik tipli dərman verilir. Yəni, sakitləşdirici, uyuşturucu dərman. Son vaxtlar Zeynal doktorla bağlı mən çəkiliş etdiyimə görə, bax, bu uşağın da dərmanı kəsilib. Baxın, bax, bu uşaqda tutma tutub. Natiq. Ay, Natiq. Natiq, neçə yaşın var sənə? Hə? Sən haqqını Zeynal doktor yiyir dədə. Hə? Bir dənə bax. Çəkirəm sən. Çəkirəm sən. Niyə çəkməyim ki? Qoy səni yerləşdirək, bu təbib görsün da Ucar rayonunda nə başsızlıqlar olunur baş həkim tərəfdən. Ucar rayonunun baş həkimi hansı qanunsuzluğa yol verir? Çəkək dədə də sən. Sən timsalında da gör neçə xəstənin haqqı yiyilir bu Ucarda. Çəkək dədə səni.